Vladimir Putinin qarşısına bir sıra istəklərlə çıxan Ermənistan baş naziri Nikol Paşinyan Rusiya prezidentindən nə az, nə çox 1 milyon doza vaksin istəyib. Koronavirusla mübarizədə çox sıx əməkdaşlıq etdik və edirik. Rusiya peyvəndinin ilk partiyasını sabah alacağıq. Bu ilk partiyanı simvolik adlandıra bilərik. Çox miqdarda Rusiya peyvəndi alacağımıza ümid edirik. Çünki vaksin öz effektivliyini təsdiqləyib və bizim üçün Ermənistanın bu peyvəndi əldə etmə imkanının olması vacibdir. Biz 15 min doz almışıq, amma indi 1 milyondan çoxuna ehtiyacımız var. Başa düşürəm, indi Rusiyanın özündə də vaksinə böyük ehtiyac var. Əvvəlcə 1 milyon vaksin istəyi Rusiya prezidentini təəccübləndirsə də, Vladimir Putin miqdar çoxdur, amma həll edərik deyə Paşinyanın arzusunu ürəyində qoymayıb. Günay Namazova, Baku TV.